Ölkəmizdə bir ildən çoxdur ki, toy, yas və kütləvi mərasimlərin keçirilməsinə qadağa qoyulub. Koronavirus pandemiyasının nə zaman bitəcəyi ilə bağlı dəqiq zaman bəlli deyil. Bir neçə gün sonra idman zalları və məscidlər açılsa da, toy mərasimlərinin keçirilməsinə qoyulan qadağa hələ də güvəddədir. Bundan gedilən insanlar isə əsasən qazanc yerləri toylardan olan sənətçilərdir. Məsələ ilə bağlı yensəbah azad danışan müğənnisi Əli Mərdiyev toyların açılması ilə yoluxma sayının artacağını düşündüyünü deyib. Mən özüm də məhdəl qalmışam. Bilmirəm toyların açılmasını istəyirəm mi, ya yox. Bilirsiz, bizim millətlərimizdə ki, toyuldusa yeyib, içib, bir-birinə yapışır, öpüşürlər. Məncə bundan qorxub toy məclislərinin keçirilməsinə icazə vermirlər. Bizim toylarda adətdi əvvəl-əvvəl öpüşüb görüşürlər, sonra dava qırğın olur, qan su yerinə gedir. Pandemiyadan əvvəl toy xanalarda vəziyyət bu idi. İçki içib dava salırdılar amma Avropada, Türkiyədə vəziyyət belə deyil. Orda toylar başqa cür olur. Az adamla məclis təşkili olunur. Masa ətrafına yığılır, İsveç masası edirlər. Mən xarici toylarda çox olmuşam, bilirəm. Bizdə isə stolda bir-birlərinə yaxşırlar, qucaqlaşırlar, oyunyurlar, bilmir kim kimin arvadını qucaqlayıb. Qucaqladığı anasıdır, bacısıdır, yəkimdir. İfaçının sözlərinə görə, operativ qərarqah yoluxma səynə nəzər alaraq toyların açılmasına risk etmir. Koronavirus yoluxucu xəstəlik olduğu üçün toylara qoyulan qadağanın güvvdədə qaldığını düşünürəm. Çünki operativ qərargahda həkimlər də bizim xalqın xasiyyətini bilir. Qorxurlar, risk edə bilmirlər. Ölüb sayı azalsa da ölkədə hələ də yolxanlar çoxdur. Am istəyir ki, toylar olsun. Bu qərar verənlərin də balaları var, təbii ki, başa düşürlər, amma risk etmirlər. Çətində artıq ill yarım da toyсуз qalmışıq. Bilmir ki, hələ nə qədər davam edəcək.